وقل جاء الحق وزهق الباطل إن الباطل كان زهوقا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Mən qardaşı Elmuruz qardaşı təbrik edirəm. Əvvəl Peyğəmbər sallallahu alayhi ve sellemin cavanlar üçün, yəni evlənənlər üçün etdiyi duanı mən də qardaş üçün edirəm. Barakallahu lak wa baraka alayk wa jama'a baynakum fi khayr. Allah Taala sizin bu izdivacınızı xeyirli bərəkətli etsin. Və sonra qısa nəsihət edib, yəni ola bilsin Allah Taala yəni işlərdən çox faydalı eləsin. Ümumiyyətlə, kim ki ailə qurur qardaşlar, ailənin xoşbəxtliyini istəyirsə, yəni bu dünyada və həmçinin axirətdə xoşbəxt olmaq istəyirsə, mütləq ailədə Allah Taalanın əmrlərini icra etməlidir. Allahın və Rəsulunun əmrlərini icra etməli və qadağan etdiyi şeylərdən çəkinməlidir. Və əgər ailədə Quran sünnə yaşanarsa, ailədə Allah Taalanın dini tətbiq olunarsa, o ailə bu dünyada vallahi və həmçinin axirətdə xoşbəxt olacaq. Yoxsa əgər ailədə ailə haramla qurularsa, yəni ailədə Allah Taalanın əmrlərinə xor baxılarsa, yəni evdə haramlar işlənlərsə və s. Əgər Allahın və Rəsuluna qarşı çıxılarsa o ailədə, o ailə hər şey olsa da bu dünyadan o ailə xoşbəxt ola bilməyəcək. Ona görə insan mütləq və mütləq, yəni özünü ilk növbədə, yəni ailə başçısı özünü düzəltməli və Allah Taalanın əmrlərini və yerinə yetirib qadağanlarından çəkinməlidir ki, Allah Taala ailəsi xoşbəxt etsin, xüsusən də xəlvətdə. Yəni insan gün ərzində yaşayanda, yəni Allaha asi olmamalıdır, Allaha qarşı çıxmamalıdır ki, yəni Allah Taala onun ailəsini xoşbəxt etsin. Yəni biri sual versək ki, yəni insanın günah etməsinlə ailəsinin xoşbəxt olmasının nədir əlaqəsi? Amma əslində yəni insana gözəl yaşayış verən və insanın ailəsini, həyatını gözəl edən Allahdır. Yəni Allahdan başqa buna heç kim qadir deyil. Və bunun əlaqəsi ondadır ki, əgər bir insan xəlvətdə və ya öz həyatında tək qalanda Allaha asi olursa, həmin Allah sənin həyatını, ailə həyatını xoşbəxt etmir. Ona görə sələflərdən biri deyirdi ki, mən bir dəfə günah etməklə, yəni öz həyat yoldaşım üzümə ağ oldu. Bir dəfə günah etməklə həyat yoldaşım üzümə ağ oldu. Yəni zövcəsi artıq buna qarşı çıxırdı. Səbəb də yəni onun, yəni ərin Allaha qarşı çıxmasıdır. Ona görə kim ki öz ailəsində bəlkə də müşahidə edib və ya bəlkə də müşahidə edəcək Allahu alə, əsas budur ki, yəni insan xəlvətdə qalanda, yəni təklikdə olanda Allaha qarşı çıxmasın ki, yəni Allah Taala da onun ailəsini düzəltsin, yəni ailəsi xoşbəxt olsun. Və ən birinci insan gəlir namazlara, yəni laqeyd yanaşmasın, yəni Allah Taalanın, yəni İslamın diləyi olan namaz qardaşlar şəhadətdən sonra ən böyük əməllərdən sayılır. Yəni insan namaza səhlənkar yanaşmamalıdır. İnsan namaza, yəni namaz Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qiyamət üçün ilk birinci soruşulan əməllərdən olacaq. Əgər bu namaz insanda olarsa, yəni insanın digər əməlləri də yaxşı olar. Namaz olmazsa, namaz qılmazsa insan artıq o pis əməllərindən danışmağa dəyməz. Və insan daim Allah Taalanın məhəbbətini, yəni Allaha olan sevgisini üstün tutmalıdır ki, yəni Allaha qarşı çıxmasın, yəni Allaha hər şeydən üstün tutsun. Yəni istəyəndə, yəni nəsə darda düşəndə, yəni darda olanda, sıxıntı düşəndə yalnız Allaha çağırsın, başqasını çağırmasın. Görürsən, bəzi İnsanlar, hətta bəzi qardaşlar, yəni elə bir bəlaya, elə bir müsibətə düşəndə, yəni ilk növbədə başqasının yanına gedir. Görürsən, insanlara müraciət edir. Yəni Allaha ilk növbədə, yəni Allahdan istəməyi, Allah sığınmağı unudur. Və görürsən ki, problemlə üzləşib, yəni Allahdan istəməlidir ilk növbədə. Görürsən ki, insanlara müraciət edir. Yəni səbəb olaraq birinci insanlarda üz tutur. Amma görürsən, duanı axıra saxlayır və ya məsəl üçün ümumiyyətlə dua eləmir. Ona görə bu, yəni acınacaqlı hallardan insan gərək Allahı qardaşla hər şeyini uzaq tuta və Allahı əzəmətləndirə. Çünki Allah Taala hər şeyə qadirdir. Ona görə yəni mən nəsihət edirəm qardaşlar, ilk növbədə özümə sorum hər birinizə ki, yəni insan öz ailəsində məsuliyyət daşısın, məsuliyyət hiss etsin və hamısı əmanətdir. Allah Taala soruşacaq
zövcəsi haqqında və s. ümumiyyətlə həyatının gedişi haqqında soruşacaq. Yəni Allah Taala yəni elə belə buraxmayıb insanı. Yəni heç kim belə fikirləşməsin ki, yəni bu dünyada yiyib içdin, yəni əyləndin və s. qurtardın. Belə şey yoxdur. Ona görə Allah Taala heç kim deyə bilməz ki, yəni içki içəndən içki içməyən eynidir. Və heç kim deyə bilməz ki, yəni oğurluq edənlə oğurluq etməyən eyni şeydir. Yəni bunlar öləndə də ikisinə eyni şey olacaq. Heç kim bunu iddia edə bilməz. Ona görə pislə yaxşı ayrı-ayrı şeylər də hətta insanın fitrəti dəlalət edir ki, yəni pis insanları pis aqibət gözləyir. Yaxşı insanları yaxşı aqibət gözləyir. Allah Taala vəd verib ki, kim ki salih əməllər edəcək, Allah Taala onun əməlini, mükafatını bol-bol verəcək. Və kim ki pislik edəcək, kim ki günahlar edəcək, Allaha qarşı çıxacaq, Allah Taala onun cəzasını qiyamət günü layiqincə verəcək. Ona görə insan Allah Taalanın əmrlərinə laqeyd yanaşmamalı və xüsusən ailədə ibadətlərini çoxaltmalı. Hətta deyim vallahi insana ən yaxın olan zövcəsi, ən yaxın olan yoldaşından belə, yəni insan təklikdə o qədər ibadət etməlidir ki, hətta onun da xəbəri olmasın. Yəni insan hətta sələflərin baxırsan ki, bizdən qabaq olan alimlərin həyatına, yəni onlar görürsən biri deyirdi ki, artıq 20 ildir oruç tutur, amma öz həyat yoldaşının xəbəri yox idi. Yəni öz zövcəsinin xəbəri yox, yəni o qədər gizlədildi. Yəni sələflər, yəni ibadətdə, evdə, ailədə ibadətdə, yəni önəm verirdilər. Yəni xüsusi rolları var idi. Yəni onlar evdə qalanda, yəni təklikdə daha çox ibadət edirdilər və ailələrinin, yəni məsuliyyətini hiss edirdilər ki, yəni laqeyd, yəni boş yanaşmaq olmaz, çünki əmanətdir. Və sonra nəsihət edirəm ki, qardaşlar, yəni Allahın sevgisini, yəni aşağı Allahın sevgisini aşağı tutmayaq, yəni Allahın məhəbbətini hər şeydən üstün tutaq. Əgər iki seçim qarşısında qalsaq, yəni biri Allahın məhəbbəti və digər seçimdə insanlar məhəbbəti olsa, biz insanların məhəbbətini birinci növbəyə çəkməyək. Yəni Allahın məhəbbətini hər şeydən üstün tutaq. Çünki Allah Taala layiqdir ki, sevilsin və Allah Taala layiqdir ki, daim ona ibadət olunsun və Allah Taala layiqdir ki, əzəmətli həmişə bəndələri, qulu onu əzəmətli saxlasın. Yəni bu qardaşlar yəni qısa nəsihətim idi. Yəni Allah təbarək və təala istəyirəm ki, yəni eşidənlər faydalı olsun. Sonda yenə yəni, qardaş üçün dua edib deyirəm ki, yəni Allahım yəni bunu həmin bu qardaşların bütün müsəlman ailələrini bu dünyada və axirətdə xoşbəxt elə. Yəni həqiqətən Allah təala qadirdir. Və sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi əcmaîn.